Birinci sual. Avropa sərhədçilərinin şərqə birinci yürüşündə Böyük Səlcuq dövləti üçün nəticəsi nə olmuşdur? Baxırıq, birinci sərhəd yürüşü 1096-1099-cu illərdə olmuşdur və burada Suriyə və Fələstinin müəyyən hissəsi itirilmişdir. Sonra 1072-1092-ci illərdə yürüşlərin qarşısı alınmışdır Məlikşah tərəfindən. Xeyr. Malazgirt döyüşündə sərhədçilər məğlub olmuşdu. Bu 1071-ci ildə olmuşdur. Ümumiyyətlə sərhədçilərin dövrünə aid deyil. Bizans və Böyük Səlcuq imperiyaları arasında demək səlibçilərə qarşı hərbi ittifaq bağlanmışdır. Xeyr, səlibçilər ilə Bizans arasında ittifaq müqavilə bağlanmışdır. Sərhədçilərin məğlub edilməsi nəticəsində Şərqi Anadolu həmişəlik Türk torpağına çevrildi. Xeyr, bu Malazgirt döyüşünün nəticəsi olmuşdur. Şərqi Anadolu həmişəlik Türk torpağına çevrilmişdir. Cavabımız olacaq A variantı. Manna dövlətinə aid uyğunluq gözlənilmişdir. 9-cu əsrdə yaranmışdır Manna dövləti. 590-cı ilə qədər eramızdan əvvəl. Manna əhalisi Latın və Yunan yazısı sistemi ilə tanış idi. Xeyr, Mannada miqyas olmuşdur və onlar Latın və Yunan yazısı sistemi ilə tanış olmamışdılar və Mannada miqyası 3-cü minliyə aid idi. Ona görə cavab olur 1 dəqiqə A olmur. Zərdüşt dinlə sitaş edilirdi. Xeyr, burada çox tanrılı din idi. Eramızdan 8-ci əsrin ikinci yarısında İskitlər dostluğa qədər yaratmışdı. Xeyr, 7-ci əsrdə. Şimal qonşusu Albaniya idi. Xeyr. Eramızdan 8-ci əsrin ikinci yarısında Asur dövlətindən asılı idi. Bəli. İkinci Sarqondan. Daha doğrusu Sarqondan asılı idi. Bəli. Y variantı. Üçüncü sual. Verilən hadisələrin uyğunluğunu müəyyən edin. Şərqə doğru xaç yürüşləri və Rekonkist hərəkatı. Rekonkist hərəkatı 11-ci əsrdə olmuşdur. Şərqə doğru xaç yürüşləri 1096-cı ildən başlamışdır. O da 11-ci əsrə aiddir. Fərqli və oxşar cəhətlərinə baxırıq. Demək, xristian dövlətlər tərəfindən həyata keçirilməsi bu oxşar cəhətdir. Dinc müsəlmanlara qarşı qırğın törədilməsi, bəli, bu da oxşar cəhətdir. Müsəlmanların Pireneya yarımadasının qovulması, bu Rekonkist hərəkatına aiddir. Bizansın məğlub olması sərhədçilərə aiddir, yürüşlərinə aiddir. Kastiliya və Aragon krallığı meydana gəlməsi 1479-cu ildə İspaniya krallığı meydana gəlir. Kastiliya və Aragonun birləşməsindən sonra, ondan qabaq isə Kastiliya və Aragon krallıqları meydana gəlmişdi. Bu da Rekonkist hərəkatına aiddir. Bundan əlavə 1492-ci ildə Granadanın İspaniya tərəfindən işğal edilməsi də Rekonkist hərəkatına aiddir. 3-ə cavab olacaq A variantı. 4-də xronoloji ardıcıllığı müəyyən edin. Baxırıq. Sasanilər imperiyasının varlığına son qoyulması 651, Xəzərlər ərəblər arasında 2-ci Bələndər döyüşünün baş verməsi 653, Albaniya dövlətinin Əməvilər sülaləsi ilə diplomatik əlaqələr yaratması 667-670-ci illərdə Cavanşirin dövründə, Dərbənd səddi inşa edilməsi bu Sasanilər dövründə 1-ci Xosrov Dörddə cavabımız olacaq 4, 1, 2, 3 və D variantı. 5-ci sual. 20-ci əsrin əvvəllərində Şimali Azərbaycanın dünya neft istehsalında birinciliğini itirməsinin səbəbləri hansıları idi? Baxırıq səbəblərinə. Səbəbləri nə ola bilər? İltizam sistemi mövcud olması xeyr. Artıq 1872-ci ildə ləğv olunmuşdur. 19-cu əsrin sonlarında bu dövrdə iltizam sistemi yox idi. Neft sənayesində ağalığın xarici kapitalistlərdən milli sahibkarlıq əlinə keçməsi xeyr. Neft məhsullarının hərac yolu ilə satılması, bu da 1872-ci ildə iltizam sistemi ləğvindən sonra olmuşdur. Xeyr. Elektrik motorları və müasir texnikadan geniş istifadə edilməməsi bəli 4-ə aiddir. Neftin 5-də 4 hissəsinin köhnə mühərriklərlə çıxarılması bəli 4 və 5 cavab olacaq Y variantı. Makedoniya dövlətinin şərqdə işğalçılıq siyasətinə aid deyil. Baxırıq 6-cı sualda. Yunanistanın tabe edilməsi bəli, bu aid deyil. Cavabımız elə olacaq A variantı. Digərlərinə baxaq. Əhəməni dövlətinə son qoyulması 330-cu ildə, 31-ci Qavqamel döyüşündən sonra 30-cu ildə Əhəməni dövlətinə son qoyulmuşdur. Qranit döyüşünün baş verməsi 334, Misirin tabe edilməsi bu da 334-cü ildən sonra baş vermişdir. Yəni Suriya Fələstin işğal edilir, daha sonra isə Misir tabe edilir.
Hind çayı hövzəsinə dək ərazilərə keçirilməsi, bu da eramızda 327-ci ildə Hindistanın yürüş zamanı olmuşdur Makedoniya İskəndərin. Cavab olacaq A variantı. Osmanlı Səfəvi müharibələrinin ikinci mərhələsi dövrünə aid uyğunluq pozulmuşdur. Osmanlı Səfəvi müharibəsinin ikinci mərhələsi 1578-1590-cı illəri əhatə edir və burada demək baxırıq. Qeysəriyə bazarının Osmanlı qoşunları tərəfindən yandırılması bu 1583-cü ildir. Osmanlı'nın Əmir Həmzə arasında döyüş baş verir. Sufyan döyüşü və bundan sonra Qeysəriyə bazarı yandırılmışdır. Osmanlı qalib gəlir, Əmir Həmzə isə məğlub olmuş Səfəvilər tərəfindən. Səfəvi hərbi qüvvələrinin iki cəbhədə müharibə aparma vacib olması, xeyr. Xorasanın Şeybani tərəfindən tutulması, xeyr. Sufyan döyüşündə Qarabağ və Gəncə Səfəvilər tərəfindən geri qaytarılması, bu 1605-ci ildədir. Və Sufyan döyüşündə Səfəvi qalib gəlmişdir Şah 1. Abbas. Krım xanlığının hərbi qüvvələrin Azərbaycanda hücumlarının baş verməsi, xeyr. Demək, uyğunluq pozulan hansıdır? 1605-ci ildir. Yəni D variantıdır. Sufyan döyüşü ikinci mərhələyə düşmür. 8-ci sual. 1950-60-cı illərdə baş verən hadisələrə baxırıq. İngiltərin AB-yə daxil olması 1973, Berlin səddinin inşaması 1961, Türkiyədə hərbi çeviriş dövrünün başlanması 1960, Hindistan-Pakistan müharibəsinin başlanması 1947, Çinin kommunistlərin hakimiyyətə gəlməsi 1949-cu ildə, 50-60-cı illərə düşənlər 2 və 3, 61 və 60. C variantı. Rəvadi hökmdarı Əbucadan fərqli olaraq Vəhsudan nə etmişdir? Ona baxırıq. Səlcuq dövlətinin tabe olmuşdur. Bəli, 1054-cü ildə. Sonra Rəvadi dövlət əsasını qoymuşdur. Xeyr, Şirvanşahlara qarşı mübarizə aparmışdır. Xeyr. Paytaxtı Ərdəbilin Təbrizə köçürmüşdür. Xeyr. Oğuz tayfalarının ölkənin ərazisinə yerləşdirmişdir. Bəli, 1028-ci ildə 2000 Oğuz ailəsini. 9 olacaq cavab A. Sonra baxırıq, qədim Yunanistan və qədim Romaya aid olanlar seçirik. Demək, Qafqazdan İspaniya qədər koloniyanın salması, 8-6-cı əsrdə koloniyanın salması Yunanistanda. Ona görə 1-ə gedir A. Əhəməni dövlətinin hücumlarına qarşı mübarizə aparması, bəli, Yunan-Əhəməni mübarizəsi var. Hətta 449-cu ildə müqavilənin son çatmışdır. Marafon, Plateya, Salamin, Firmopol döyüşləri Yunan-Əhəməni müharibəsinin döyüşlərinə hesab olunur. Qəndli hərbi hissələrinin muzlu ordu ilə əvəz edilməsi, bu aiddir qədim Romaya. Senatın müharibə və sülh məsələlərini həll etməsi, bu da Romaya aiddir. C-D. Magnezi döyüşündə məğlub olması isə xeyr. Bu aid deyil. Cavab olacaq Y variantı. 11-ci sual daha sonra baş vermişdir. Baxırıq. Rusiya İmperiyasında ilk dəfə neft kəmərinin çəkilməsi 1878, Bakı-Tiflis dəmir yolunun inşaatı 1883, Şimali Azərbaycanda kommunist idarə üsulunun ləğv edilməsi 1840, Təbrizdə mühtəkirlik əleyhinə üsyan başlaması 1905-11-ci illərdə, Şimali Azərbaycanda milli hərəkatın birinci mərhələsinin başlaması, bu da 1905-dir. Daha sonra baş verən D variantıdır. Sonra 12-ci sual. Ərəb xilafəti mövcudluğu dövrü və Böyük Monqol dövlətinin mövcudluğu dövrü. Ərəb xilafəti 630-1258, Monqol isə 1206 və 14-cü əsrin əvvəllərində hakimiyyətdə olmuşdur. Demək, Ərəb xilafəti dövrünə nə aiddir? Dəndənəkən döyüşünün baş verməsi, bəli, 1040-cı ilə aiddir. Varid İspaniya krallığı meydana gəlməsi 1479. Xeyr, bu ilə düşmür. Tiflis müsəlman əmirliyin ləğv olması Didqor döyüşündən sonra 1122-ci ildə. Demək, 1-ə gedir A və C. 2-yə baxırıq. Demək, Batı xan Avropa hücum etməsi, bəli. Kalka döyüşündə Rus Qıpçaq qüvvələri məğlubiyyəti 1223. Bu da düşür. Əmir Teymuru Hindistan'a əl keçirilməsi, bu artıq 1398-ci ildir və düşür 14-cü əsrin sonlarına. Amma Monqol dövləti isə 14-cü əsrin əvvəllərinə qədər hakimiyyətdə olmuşdur. Ona görə götürmürük. Cavab olacaq 1-ə AC, 2-yə AB, C variantı.
Şirvanşahlar dövlətinin 14-cü əsrin 90-cı və 15-ci əsrin 20-ci illər tarixinə aid ümumi cəhət demək 1390 və 1420-ci illərə nəzərdə tutur. Demək bu dövrlərdə hansı hadisə baş verə bilər baxırıq. Ola bilər Teymur dövləti ilə hərbi ittifaqda olması. Çünki 1186-cı ildə Şirvanşah 1-ci İbrahim Teymurun hüzuruna gedir və 10-cu qul mənəm deyərək onun asılılığını qəbul edir və ondan tabe edir. Həmçinin ittifaq yaradır. 13-də cavab C variantı. 1994-cü il yanvar və 2016-cı il aprel tarixlərində hərbi əməliyyatlarının nəticəsində bəzi ərazilərin erməni işğalına azad edildi. Bu ərazilər hansılardır? Bu ərazilər Füzuli və Cəbrayıl ərazisidir. İndi xəritəyə baxırıq. Demək, biz Füzulidir, 2 Zəngilandır, 3 Laçındır, 4 Şuşadır, 5 isə Cəbrayıldır. Cavabımız olacaq C variantı 1 və 5. Yəni Füzuli və Cəbrayıl. Reformasiya hərəkatının Almaniya ərazisində başlamasının səbəbləri nədir? Bunu göstərməliyik. Bir ondan ibarət idi ki, mərkəzləşmiş dövlət yox idi. Bir də burada hakimiyyət çox zəif idi. Bu da hansına aiddir? 1 və 3-ə cavab olur D variantı. Uyğunluğu müəyyən edin. Ağqoyunlarda feodal hakimliyi və dövlət. Ağqoyunlarda feodal hakimliyi Qara Osman bəy Bayandur yaratmışdır. Dövləti isə Uzun Həsən yaratmışdır. Demək, Qoylisar döyüşündə məğlub olması. Qoylisar döyüşündə. Xeyr. Bu heç birinə aid deyil. Venesiya ilə Osmanlı dövlətinə qarşı ittifaq yaradılması bu aiddir Həsən Padşahın dövrünə, yəni dövlət olduğu dövrə. Onun üçün də B gedir 2-yə. Qaradənizin çıxışının itirilməsi bu da gedir feodal hakimliyi dövrünə. Çünki 1461-ci ildə olmuşdur. Teymurlərin məğlub edilməsi bu demək 1468-69-cu illərə aiddir. Muğan ərazisində Teymurlar mühasirəyə alınır və məğlub edilir. Dövlətin dövründədir. Sara Xatunla 2-ci Mehmedin arasında süd danışıqlarının keçirilməsi isə bu feodal hakimliyi dövründədir. Hələ onda dövlət olmamışdı. Ona görə də cavabımız olacaq 1-ə C-yi, 2-yə də B-dir, Y variantı. 17. Əmir Teymurun yürüyüşü zamanı Hindistan. Demək, bu dövrdə Hindistanda hansı dövlət idi hakimiyyətdə? Dehli Sultanlığı idi. Əmir Teymur 1398-ci ildə yürüyüş etmişdir və 1206-cı ildə Dehli Sultanlığı yaranmışdır 16-cı əsrə qədər və cavab olacaq Y variantı. Uyğunluq gözlənilmişdir. Baxırıq. Azərbaycan Dövlət Neft Fondunun təsis olunması, əsr müqaviləsi imzalanması xeyir. Bakı Subsan neft kəmərinin istifadəyə verilməsi, Azərbaycanın İqtisadi Əməkdaşlıq Təşkilatının üzvü olması xeyir. Azərbaycanın Avropa Şurasına üzv qəbul olunması, Azərbaycanın ərazi bütövlüyünə ABŞ tərəfindən tanınması xeyir. Daha doğrusu gözlənilmişdir deyir. 1 dəqiqə, bəli, bu aiddir. Azərbaycanla NATO arasında əməkdaşlığın inkişaf etdirilməsi, Azərbaycan hərbçilərinin Kosovo və Əfqanistanda əməliyyatlara iştirak etməsi, bəli. Konstitusiya Məhkəməsinin yaradılması 98-ci ildir. Azərbaycan Konstitusiyasının qəbul edilməsi xeyr. Yerləri səhv verilmişdir. Ona görə 7 olmur. Cavab oldu A variantı. C və D. Ata xaqanlığı dövrünün ana xaqanlığı dövrü ilə ümumi cəhətləri sayıla bilməz deyil. Bizdən soruşur. Baxırıq. Demək, maldarlıq və əkinçinin əsas təsərrüfat sahəsi olması bəli, sayıla bilər. Ayaqla ərgidətin dul çaxı bu ata xaqanlığı və ana xaqanlığı dövrü ümumi cəhət sayıla bilməz. Xeyr, 2 sayıla bilməz. Sonra çünki ana xaqanlığında dul çarx olmamışdır. Dul çarxı Tunc dövründə yaranmışdır. Sonra dini ibadətgahların mövcud olması bu da ana xaqanlığı dövründə yox idi. Cavabımız olacaq 2-3. Metal əməklərlə istifadə edilməsi və ovçuluq və balıqçılıq olmuşdur. Cavab olacaq Y variantı. Baxırıq 20-ci suala. Demək, 20-ci sual deyir ki, Sultan Süleymanın 1541-ci ildə müharibə apardığı dövlətləri soruşur bizdən. Müharibə apardığı dövlətlər Avstriyadan İspaniyadır. Baxırıq, Avstriya və İspaniya. Bu da hara düşür? 2 Avstriya, 4'də İspaniya. Sonra 3 Fransa'dır, 5'də Rusiyadır. 1'də Böyük Britaniyadır. Cevabımız olacaq C variantı.
Azərbaycan. Uyğunluğu müəyyən. Azərbaycan 14-cü əsrin birinci yarısı və 14-cü əsrin ikinci yarısında. Demək, əhalidən tamğa vergisinin alınması bəli aiddir. Qızıl Ordunun hücumlarının baş verməsi bu dövrdə. Bəli, bu da aiddir. Çünki 1357-yə qədər davam edib Hülakülər dövründə Qızıl Orduna daim mübarizə aparmışdır. Təbrizin Cəlalilər dövlətinin paytaxtına çevrilməsi. Xeyr, bu aid deyil. Çünki bu 14-cü əsrin birinci yarısına yox, ikinci yarısına düşür. Birinci paytaxt olmuşdur 1340-cı ildə Bağdad, daha sonra 1359-cu ildə Şeyx Üveys onu Təbrizə köçürmüşdür. 1-ə A, B, 2-yə də baxırıq. 14-cü əsrin ikinci yarısı Şirvanşahların Teymurlərdən asılı qəbul etməsi. Bəli, Azərbaycanın cənubunda Türk məşğəl dövlətlərinin meydana gəlməsi. Xeyr, Qaraqoyunluların Teymurlar tərəfindən məğlub edilməsi. Bəli. Bu da olmuşdur 1394-cü ildə Bağdad döyüşündə və daha sonra isə onlar Qaraqoyunlular tərəfindən Teymurlar ölkədən qovulurlar 15-ci əsrdə. Birə də buna da A və C. Cavab oldu D variantı. İkinci Dünya müharibəsinin Almaniyanın İngiltərə qalib gələ bilməməsində mühüm rol oynadı. Burada mühüm rol oynayan İngiltərə raket əleyhinə radar sisteminin olması idi. Bu da cavab C variantıdır. Viyana Konqresində qəbul edən qərarlardan sonra Avropa. Baxırıq. Fransa işğala məruz qalan dövlətlərə təzminat ödəyirdi. Bəli. Qərar tərəzdə heç bir dövlət hərbi donanma saxlı verə bilməzdir. Xeyr. Bu yox idi. Osmanlı dövlətinin ərazi bütövlüyü iştirakçılarının ortaq təminatı altına alındı. Xeyr. İnqilab yatırmaq məqsədilə ittifaq şəklində mübarizə aparıldı. Bəli. Dövlətlərarası münasibətlərin müntəzəm olaraq konqresləri tənzimləndi. Bəli. 1, 4 və 5. 15-ci əsrdə Azərbaycanda meydana gələn dövlət idarəçi sistemi üçün səciyyəvi deyil. 15-ci əsrdə. Yəni Ağqoyunlu və Qaraqoyunlu dövründə. 24-də baxırıq. Divana vəzirin rəhbərlik etməsi. Xeyr. Hökümdarın gələcək varisini Kənqaş adlanması bu aid deyil. Çünki Kənqaş qapalı məşvərətçi orqan idi. 2-ni götürürük. Şəhərlərin kənd tərəfindən idarə olunması. Xeyr. Ordunun baş komandanın idarəçilikdə ikinci şəxs olması bu var idi. Sədr Əzəmin şahın mühründə olması. Xeyr. 2, 3 və 5. Xronoloji ardıcılığı müəyyən edin. Qərbi Göyt dövlətin yaranması 552, Təbəriyə döyüşü 1187, Teymur dövlətin Qaraqoyunlulardan dövlətin asılı salması 1436-47-ci ilə qədər salınmışdır. Şahrux ölənə qədər. Moskva Knyazlığının Qızıl Ordu dövlətinin vasallatlığının son qoyulması bu da 1480-ci ildə baş vermişdir. Olacaq 1, 2, 3 və 1357, 1065 və 1030-cu illərdə hansı hadisələr baş verib ona baxırıq. 1357-ci ildə Azərbaycanın cənubunda Qızıl Ordu xanı Canıbəyə tabe edilməsidir. Belə gedir D. 1065-ci il Rəva dövləti süquta uğramışdır. Gedir 2-yə B. 1030-cu il Slavyanlar gəlmişdir Azərbaycana və Beyləqan əhalisinə divan tutmuşdur. 3-ə də olacaq A. 1-ə D, 2-yə B, 3-ə də A. 27-yə baxırıq. Uyğunluğu müəyyən. 1-ci Dünya müharibəsindən sonra, 2-ci Dünya müharibəsindən sonra yer dövlətlər meydana gəldi. Bəli, 1-ə gedir A. Yaponiya ABŞ-yə qarşı qisasçılıq siyasətinə əsası qoyuldu. Xeyr. Almaniya Fransaya qarşı təcridçilik siyasəti yeritməyə başladı. Xeyr. İkinci Dünya müharibəsindən sonra isə bloklara qoşulmayanlar hərəkatı yaradıldı. Bəli. Qərbi Avropada Sovet rejiminin dövlətləri formalaşdı. Xeyr. SSR müharibə dövründə Şərqi Avropada işğal etdiyi əraziləri əlində saxlaya bildi. Bəli. 1-ə A, 2-yə də A və C.